Özü birdir, adı mindir, vəhdəti Allah şərik. Əsli mümin ola bilməz əfsana baş indirə. Ölməyincə bu sevdadan çətin dönəm sonam. Həqiqətdən dərs almışam, şəriyyətdən söz qanam. Şah-ı Mərdan sayəsində elm üçündə ümmanam. Dələranın qaydasıdır ümmana baş indirə. Üçarı aşıq ələsgər, elmə olma naveləndi. Danışanda doğru danış, sözün çıxmasın qələt. Çox qazandın, az qazandın, ya qismət, beş arşın ağdı xələt. Var dinətə baş indirən, əfsanə baş indirən. Məclisiniz mübarək olsun. Ustadlar ustadına mənə bir deməyib, iki deyib. Biz deyək, iki olsun, könlümüz şad olsun. O da birində görək, şöhət qardaşımız. Şükür dərgahına qadir Allahım, məclisə Peyğəmbər ətri gəldi. Yazılıb Bismillahirrahmanirrahim, Quranın nə gözəl sətri gəldi. Fatma təmkinli məhbərə üzülü, gözünün altından məclisi süzdü. Gətdiyi neməti süfrəyə düzdü, elə bil anamın fətri gəldi. Köynəyi kəbədən gəlib nizama, təbəkkürdür əhlihalı danana, ələsgər qurbandı Şah-ı Mərdana, üstümə ağamın qəsri gəldi. Bu şeir kitabında yoxdur, ustadlardan almışıq. Ey vətən, mən sənin gözəlliyini hər zaman başımın tacı bilmişəm. Oğlumu özümə vəfalı qardaş, qızını mehriban bacı bilmişəm. O ruhum təzələnir eli gəzəndə, gəh yaşır meşədə, gəh də düzəndə, kədərli günlərim olur bəzəndə, dey hansı gününü, acı bilmişəm, ay şair, daha nə var, nədir bu ona? Sana yeğledim,
verəcək eldan varını. Var oğlum, hə. İstəsən verəcək öz ürəyini. Min ətir qoxuyan gül çiçəyini sevdiyim gözəlin saçı bilmişəm. Thank you.
Yaşıllaşıb, gözəlliyə həddin aşıb. Neçə neçə nəğmə qoşub edədəm dağlara, dağlara. Yaşa, yaşa. Ağlanmasın, başa qara bağlanmasın, ağlatmasın, ağlamasın, güldürənlər gülər olsun. Qəmbərdə ilə olmaz xəta, heç olmasa gedib çata, sədam dağlara dağlara.